maraqlı mədəniyyət xəbərlərini afişa təqdim edəcək. Odur ki, yaxın bir neçə dəqiqə ərzində diqqətiniz bizdə olsun. Estoniyanın Tallinn şəhərində artıq 26-cı dəfə keçirilən Qara Gecələr A kateqoriyalı Beynəlxalq Film Festivalının proqramında ilk dəfə olaraq Azərbaycan filmi əsas yarışma proqramında iştirak edib və elə ilk uğurunu qazanıb. Belə ki, festivalda ölkəmizi təmsil edən rejissor Asif Üstəmovun Mərmər Soyuğu tam metrajlı bədii filmindəki roluna görə xalq artisti Qurban İsmayılov ən yaxşı aktor nominasiyasında qalib gəlib. Yaradıcı heyət festivalla bağlı təəssüratlarını və elə sevinç hisslərini afişa ilə bölüşüblər. Neynirsən? Bu torpaqdır. Heyf olur. Torpaqdan dirilər fayda görməlidir, ölülər yox. Ata və oğullar münasibətləri psixoloji cəhətdən insan münasibətləri sırasında bəlkə də ən gərgin, qəliz və əksər hallarda həll olunmazlardandır. Elə rejissor Asif Rüstəmovun ekranlaşdırdığı Mərmər Soyuğu tam metrajlı bədii filmi də məhz bu aktadır. Nəyin haram və halal, kimin yaxşı və ya pis olduğu, tutduqları yolun haqq yolu olub-olmadığı haqda uzun-uzadı mübahisə edən ata və oğul. Çəkilişləri 2021-ci ildə bitən film ilk uğuruna imza atıb. Belə ki, Mədəniyyət Nazirliyinin dəstəyi ilə Azərbaycan Film Kinostudiyası, İctimai Televiziya, Bakı Media Mərkəzi və Fransanın Arizona Films şirkətlərinin birgə istehsalı olan Mərmər Soyuğu bədii ekran əsəri Estoniyanın Tallinn şəhərində artıq 26-cı dəfə keçirilən Qara Gecələr Film Festivalının əsas müsabiqə proqramında iştirak edib və xalq artisti Qurban İsmayılovun oynadığı rolar görə ən yaxşı aktor nominasiyasında qalib gəlib. Sevimli aktorumuz filmdə ata obrazındadır. O, arvadını öldürdüyünə görə uzun müddət məhbus həyatı yaşayır və azadlığa buraxıldıqdan sonra yenidən oğlunun yanına qayıdır. Psixoloji trillerin digər baş qəhrəmanı isə məzar daşları üzərində şəkil çəkən oğuldur. Sevgilisi ilə uğursuz eşq yaşayan oğul daima atasının anasını nədən öldürdüyü sualına cavabın axtarışındadır. Bizim buna münasibətimiz ciddidir. Mən də bu işlə ciddi məşğul olmam. Fərqimiz nədədir? Fərqimiz ondadır ki, mən adam öldürməmişəm. Filmin baş prodüseri Arzu Əliyeva, ssenari müəllifləri Asif Rüstəmov və Niderlandlı həmkarı Royalov Jan Minyebo, rejissoru ilə Asif Rüstəmovun özü, quruluşçu operatorları Oktay Namazov və Adil Abbasov, quruluşçu rəssamı isə Rafiq Nəsirovdur. Ekran əsərinin prodüserləri Fariz Əhmədov, Balakişi Qasımov, Orman Əliyev və Guliyami Desillə, kreativ prodüser isə İradə Bağırzadədir. Baş rollarda Elşən Əskərov, Natavan Abbaslı və xalq artisti Qurban İsmayılov çəkiliblər. Hazırda festivalla bağlı Tallinndə olan yaradıcı heyətlə əlaqə saxladıq. Artıq 26-cı dəfədir Tallinndə keçirilən Qara Gecələr kinofestivalı. Dünyada keçirilən A kateqoriyalı festivallardan biridir. Və bu ildə ilk dəfə olaraq festivalın tarixində Azərbaycan filmi əsas proqramda, əsas yarışma proqramında iştirak edirdi. Festival 10 gündən artıq da davam edirdi. Dünən festivalın bağlanış mərasimi keçirildi. Festival 9-a yaxın nominasiyada mükafatlar verirdi. Bizim bölməmizdə 23 film mübarizə aparırdı mükafatları uğrunda və Mərmər Soyuğu filmi festivalın ən yaxşı kişi aktyoru nominasiyası üzrə Qurban İsmayılovun timsalında mükafata layiq görüldü. Onu qeyd edim ki, Mərmər Soyuğu filminin bu ilk festival uğurudur. Ümumiyyətlə, Mərmər Soyuğu filmi ilk dəfə olaraq dünya premyerasını Tallinn şəhərində Qara Gecələr festivalında keçirdi. Ən yaxşı aktor nominasiyasında qalib olan xalq artisti Qurban İsmayılov da öz sevinç hisslərini bizimlə bölüşdü. Açığı,
Mən gözləmirdim ki 15 şey yaxın filmin iştirak elədiyi bir Avropada keçirilən bir festivalda, A kateqoriyalı bir festivalda biz yer tuta bilərik. Təbii ki, əsas proqramda iştirak eləmək, orada proqramlarda Azərbaycanın adı getmək özü artıq böyük şeydir. Və birdən bura dünən gecə bir xəbər gəldi ki, mən ən yaxşı kişilərini görə mükafat almışam. Təbii ki, bir aktör kimi mən çox sevinirəm. Və başda rejissor Asif Rüstəmov olmaqla bütün yaradıcı, texniki, inzibati heyətə öz minnətdarlığımı bildirirəm. Mən onları da təbrik edirəm. Çünki bu, onların əsas əməyinin nəticəsidir. Düşünülməmiş səhv eləyən ata və gəlir görür ki, onun oğlu da gələcəkdə həmin səhvə gətirib çıxaracaq bir yola düşüb, bir yolla gedir. Onu dayandırmaq istəyir, oğul başa düşmür və ata çox radikal bir hərəkət eləyir. Bu sonda baş verir, tamaşaçılar üçün də yəqin ki, gözlənilməz olacaq. Mən belə başa düşürəm, onun atdığı o radikal addım. Yeri gəlmişkən onu da qeyd edək ki, Mərmər Soyuğu filmi hazırda daha bir A kateqoriyalı Goa Beynəlxalq Film Festivalının əsas proqramında iştirak edir. Festivalın mükafatlandırılma və bağlanış mərasimi noyabrın 28-də axşam saatlarında baş tutacaq. Biz isə filmin yaradıcı heyətinə uğurlar arzu edirik. Onun simfonik muğamları və Nizami simfoniyası dünyanın ən məşhur dirijorlarının idarəsi ilə ifa olunub. 20-ci əsr Azərbaycan musiqisinin aparıcı simalarından biri, görkəmli bəstəkar Fikrət Əmirovun anadan olmasından bu il 100 il ötür. Sənətkarın xatirəsi noyabrın 22-si məzarı önündə anılır. Xalq artisti görkəmli bəstəkar Fikrət Əmirovun 100 illik yubileyi münasibəti ilə 1-ci Fəxri Xiyabanda anım tədbiri keçirildi. Tədbirdə mədəniyyət işçiləri, incəsənət xadimləri, bəstəkarın ailə üzvləri iştirak etdilər. Bəstəkarın xatirəsi yad edildi, abidəsi önünə gül dəstələri qoyuldu. Fikrət Əmirov həqiqətən dahi bir bəstəkardır. Mən deyərdim, xoşbaxt bir bəstəkardır, çünki onun bütün əsərləri ifa olunur. Bütün dünyada, Amerikada, Yaponiyaya qədər. Bu aylar ərzində mən Parisdə onun konserti ifa etdim, UNESCO-da. Gəncədə çox gözəl, maraqlı, iki gün bundan öncə konsert təşkil olunmuşdu. Yeni Filarmoniyada, onun şəhərində, Gəncədə. Onun bütün əsərləri, xüsusi əlbəttə simfonik muğamları, o bir sensasiya idi vaxtı ilə. Fikrət Əmirov bizim korifey sənətkarlarımızdan biridir və artıq bugün biz onun 100 illiyini qeyd edirik. İnanmaq çox çətindir ki, Fikrət Əmirov bizim aramızda yoxdur. Ona görə ki, biz birlikdə Bəstəkarlar İttifaqının katibliyində işləmişik. Dahi bəstəkar olmaqla yanaşı Fikrət Əmirov çox parlaq şəxsiyyət idi. Onun hələ konservatoriyada oxuduğu illərdə şöhrəti artıq Azərbaycanda bəlli idi. Bugün burada toplaşan insanlara mən dərin təşəkkürümü bildirmək istəyirəm. Vaxt tapıb bizlə bugün buradadır. Təşəkkür edirəm. Qeyd edək ki, bəstəkar 1922-ci ildə Gəncə şəhərində anadan olub. O, Azərbaycan kapriçosu, Azərbaycan süitası, Azərbaycan qravürləri və bir çox əsərlərin müəllifidir. Bəstəkar 1984-cü ildə 61 yaşında vəfat edib. Fikrət Əmirov musiqinin demək olar ki, bütün janrlarına müraciət edərək çox dəyərli sənət əsərləri yaradıb və onlar musiqi tariximizin ən parlaq səhifələrindəndir. Elə görkəmli bəstəkarın 100 illiyi münasibəti ilə noyabrın 22-si Heydər Əliyev sarayında keçirilən yubiley gecəsində bu sevilən əsərlər tamaşaçılara təqdim olundular. Xalq artisti Fikrət Əmirovun 100 illik yubileyinin qeyd edilməsi məqsədi ilə Heydər Əliyev sarayında təşkil olunan Fikrət Əmirov 100 musiqi festivalı çərçivəsində konsert proqramı keçirilib. Yubiley tədbirində bir sıra xalq artistləri və ictimaiyyət nümayəndələri iştirak edib. İştirakçılar Fikrət Əmirovun xatirəsinə bir töhfə olaraq bəstəkarın müxtəlif əsərlərini ifa ediblər.
Tədbirdə çıxış edən Mədəniyyət Nazirinin birinci müavini Vaqif Əliyev bildirib ki, ilin əvvəlindən başlayaraq bəstəkar üçün silsilə tədbirlər keçirilir. Fikrət Əmirovun hər bir əsərində Azərbaycançılıq ideyasını görmək olar. Ölkə xaricində də Fikrət Əmirovun milli musiqiyə söykənən əsərləri bir çox tanınan konsert salonlarında səsləndirilib. Bugün milli mədəniyyətimizin parlaq simalarından biri, nəhəng və çox yadda qalan, böyük izlər qoyan Fikrət Əmirovun anadan olmasından 100 il ötür. Daha sonra tədbir konsert proqramı ilə davam edib. Xatırladım ki, Beynəlxalq Türk Mədəniyyəti Təşkilatına üzv olan ölkələr 2022-ci ili Fikrət Əmirov ili elan edib. Bu il ərzində təşkilatın üzv ölkələrində bəstəkarın 100 illik yubileyi münasibəti ilə bir sıra tədbirlər keçirilir və keçirilməkdə davam edir. Bu həftə yubiley tədbirləri New York və İstanbulda keçirilib. New Yorkda görkəmli bəstəkar Fikrət Əmirovun 100 illik yubileyi münasibəti ilə konsert keçirilib. Dostluq Körpüsü adlandırılan musiqili gecəyə New Yorkun dünyaca məşhur Carnegie Hall konsert zalı ev sahibliyi edib. Tədbirə Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı fövqəladə və səlahiyyətli səfiri Xəzər İbrahim də qatılıb. Dirijor Fuad İbrahimovun rəhbərliyi ilə keçirilən konsertdə New York Beynəlxalq Virtuoz Orkestrinin ifasında Fikrət Əmirov ilə Elmira Nəzirovanın həmmüəllifliyi ilə bəstələnib. Fortepiano və orkestr üçün ərəb mövzuları əsasında konsertinin premyerası baş tutub. Gecədə tanınmış pianoçu Nərgiz Əliyarova və dünya şöhrətli skripka ifaçısı Paganini müsabiqəsinin qalibi Aleksandr Markov Azərbaycan və dünya bəstəkarlarının əsərlərini ifa ediblər. İstanbulda görkəmli Azərbaycan bəstəkarı, xalq artisti Fikrət Əmirovun 100 illik yubileyi münasibəti ilə konsert proqramı təqdim olunub. Konsertdə Azərbaycan əməkdar artisti Fuad İbrahimovun dirijorluğu ilə Cəmal Rəşid Rey Simfonik Orkestri çıxış edib. Azərbaycanlı piyanoçu, dirijor və bəstəkar Abuzər Manafzadə, vokal ifaçıları Mərziyə Hüseynova, opera və balet teatrının solisti Atəş Qaranın ifaları dinlənilib. Fikrət Əmirovun Kürd Ofşarı Simfonik Muğamı, Azərbaycan Kapriçiyosu, Sevil Operasından Balaş və Sevilin Ariyaları, Azərbaycan elləri mahnısı və digər əsərlər səsləndirilib. Böyük maraqla qarşılanan konserti həmvətənlərimizlə yanaşı yerli sakinlər və dünyanın müxtəlif ölkələrindən xarici qonaqlar da izləyiblər. Fikrət Əmirovla bağlı daha bir xoş xəbəri paylaşmaq yerinə düşər. Belə ki, bəstəkarın 100 illik yubileyi münasibəti ilə onun əsərləri Fransanın Mezzo kanalında yayımlanacaq. Mezzo telekanalında görkəmli bəstəkar Fikrət Əmirovun anadan olmasının 100 illiyinə həsr olunan Monte Carlo Filarmoniya Orkestrinin iştirakı ilə xalq artisti dirijor Rauf Abdullayevin rəhbərliyi altında konsert proqramı nümayiş etdiriləcək. Konsert proqramına görkəmli bəstəkarın Kürd Ofşarı və Gülüstan Bayatı Şiraz simfonik muğamları, Şeyx Sənan dramatik tamaşasından Kör Ərəbin mahnısı, Azərbaycan Kapriçosu kimi əsərləri daxil edilib. Konsert dekabrın 1-i, 2-si və 7-sində nümayiş olunacaq. Qeyd edək ki, Mezzo incəsənəti musiqini təbliğ edən Fransa telekanalıdır. Kanalın musiqi proqramları daha çox keçmiş illərdə canlı konsertlər, festivallar zamanı hazırlanan çəkilişlərdən ibarətdir. Yayım cədvəlinə həmçinin konsertlərin canlı yayımları, opera və balet tamaşaları, musiqi və ifaçılar haqqında sənədli filmlər daxildir. Özbəkistanda Türk Ədəbiyyatının İnciləri adlı kitablar seriyasının təqdimatı keçirilib. Kolleksiyada 11-21-ci əsrlərdə yaşayıb yaratmış Özbəkistan, Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Türkmənistan və Macaristanı əhatə edən 629 şair, yazıcı və mütəfəkkirin əsərləri öz əksini tapıb. Özbəkistanda Türk Ədəbiyyatının İnciləri adlı kitablar seriyasının təqdimatı keçirilib. Tədbirdə Özbəkistanın dövlət və hökumət nümayəndələri, yazıçı və şairlər, ədəbiyyat sevərlər iştirak ediblər. Əvvəlcə Türk Ədəbiyyatının İnciləri seriyası ilə nəşr olunan kitabların sərgisinə baxış keçirilib.
kolleksiyada 11-21-ci əsrlərdə yaşayıb yaratmış Özbəkistan, Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Türkmənistan və Macaristanı əhatə edən 629 şair, yazıçı və mütəfəkkirin əsərləri öz əksini tapıb. Çıxış edənlər bu kitab kolleksiyasının yaradılması ilə bağlı proseslər, elmi və yaradıcı tədqiqatlar barədə məlumat veriblər. Bildirilib ki, bu toplumun hazırlanmasında 200-dən çox tərcüməçi iştirak edib. 50-yə yaxın yazıçı, redaktor, rəssam, hazırlıq və çap işlərinə cəlb olunub. Vurğulanıb ki, layihə bütövlükdə Türk dövlətləri, Özbək ədəbiyyatı sevərlər, tədqiqatçılar üçün mühüm hadisədir. Topluda Azərbaycanın klassik ədəbiyyatı ilə yanaşı, çağdaş ədəbiyyatının nümayəndələrinin əsərlərdə yer alıb. Nizami Gəncəvi, Məhəmməd Füzuli, İmadəddin Nəsimi, Seyid Əzim Şirvani və ümumilikdə 200-ə yaxın klassiklərimizin, şair və yazıçılarımızın əsərlərinin Özbək dilinə tərcümə edilərək 16 cildə təqdim olunması ədəbi əlaqələrimizə mühüm töhfə kimi dəyərləndirilib. Mədəniyyət xəbərlərinin xülasəsini sizə təqdim etdik. Növbəti dəfə görüşənə dək sağ olun, salamat qalın.